Axşamınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın efirində diqqət mərkəzindəsiniz. Studiyada Ceyhun Əlidir. Bu il aprelin 19-unda Prezident İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların ailə üzvlərinin sosial müdafiəsinin yaxşılaşdırılması ilə bağlı əlavə tədbirlər haqqında fərman imzalayıb. Və sənədə əsasən fərmanın icrası ilə bağlı sabahdan etibarən sənəd qəbuluna başlanılır. Fərmanın birinci bəndində qeyd olunur ki, 1997-ci il avqustun 2-sinədək Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda həlak olmuş, ölmüş və hərbi əməliyyatlarla əlaqədar xəbərsiz itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların vərəsələrinə bu fərmanla müəyyənləşdirilmiş qaydada 11 min manat məbləğində bir dəfəlik ödəmə verilsin. Bir dəfəlik ödəmə müəyyən edilən vərəsələrə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən verilir. Və qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Himalay Məmişovdur. Xoş gəlmişsiniz və çox sağ olun ki, vaxt ayırdınız. Fərmanın tam şəffaf və vətəndaş məmnunluğuna xidmət etməsi üçün bu günə qədər, yəni fərmanın imzalanmasından bu günə qədər hansı işlər görülüb? Çox sağ olun, Ceyhun müəllim. Demək, bildiyiniz kimi Azərbaycan Respublikası Prezidenti tərəfindən şəhid hərbi qulluqçularımıza və onların ailə üzvlərinə daima xüsusi diqqət və qayğı göstərilmiş, onların maddi məişət şəraitinin yaxşılaşdırılmasına önəm verilmişdir. Məhz cənab Prezidentimizin bu ilki prezident seçkilərində inamlı qələbəsindən sonra imzaladığı ilk fərmanın məhz şəhid ailələrinin maddi məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı olması bunun təzahürüdür. Fərmandan irəli gələrək, demək, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ilk öncə siyahların dəqiqləşdirilməsi işləri aparılıb. Fərmana uyğun olaraq, demək, səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən hərbi qulluqçuların ümumi siyahısı, Ədliyyə Nazirliyi tərəfindən vərəsələrinə bir dəfəlik ödəmənin verilməsinə dair qanuni qüvvəyə minmiş məhkəmə aktı olan hərbi qulluqçuların siyahısı, eləcə də Dövlət Sığorta Komissiya şirkəti tərəfindən vərəsələrinə sığorta ödənişi verilmiş hərbi qulluqçuların siyahısı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim edilmişdir. Təqdim edilmiş siyahılar təhlil olunmuş, onlar qarşılaşdırılmış və aparılmış təhlillərin dəqiqləşdirmələrinin nəticəsində bir dəfəlik ödəməni almağa hüququ yaranan, vərəsələrin bir dəfəlik ödəməni almağa hüququ yaranan hərbi qulluqçuların siyahısı müəyyən edilmişdir. Paralel olaraq bir dəfəlik ödəmənin çevik, şəffaf, vətəndaş məmnunluğunu təmin edəcək şəkildə verilməsinin təmin edilməsi məqsədi ilə müvafiq qaydalar hazırlanmış, həmin qaydalar aidiyyət olanlarla razılaşdırılmış və hüquq haqların dövlət reyestrinə daxil edilməsi məqsədi ilə Azərbaycan Respublikasının Ədliyyə Nazirliyinə təqdim olunmuşdur. Artıq həmin qaydalar dövlət reyestrinə daxil edilib, vətəndaşlar həmin qaydalarla tanış ola bilərlər. Qaydalara əsasən hərbi qulluqçuların vərəsələri tərəfindən ilk öncə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin elektron saytında yaradılmış portal vasitəsilə, axtarış sistemi vasitəsilə həmin hərbi qulluqçunun vərəsələrinin bir dəfəlik ödəməni almağa hüququnun olub-olmadığı yoxlanılır. Əgər hərbi qulluqçunun vərəsəsinin bir dəfəlik ödəməni almağa hüququ vardırsa, həmin vərəsələr tərəfindən hərbi qulluqçunun sonuncu yaşayış yeri, bu məlum olmadıqda isə mirasının olduğu yer üzrə notariat kontorlarına müraciət edilir. Notariat kontorlarına müraciət edilərkən hərbi qulluqçunun ölümü haqqında şəhadətnamə, əgər hərbi qulluqçu xəbərsiz itkin düşdüyünə görə məhkəmənin qanuni qüvvəyə minmiş qətnaməsi ilə ölmüş elan edilibsə, bu barədə məhkəmə qərarı, bir dəfəlik ödəmənin verilməsi haqqında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ünvanlanan ərizə və bank hesabına dair arayışı notariat kontoruna təqdim edir. Notarius tərəfindən sənədlərə baxılır və vərəsəyə müvafiq vərəsəlik şəhadətnaməsi verilir. Vərəsəlik şəhadətnaməsi verildikdən sonra artıq vərəsənin təqdim etdiyi sənədlərdəki məlumatlar elektron hökumət portalı üzərindən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə göndərilir. Sənədlər, məlumatlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən qəbul olunduqdan sonra onların daxil olma tarixi və reyestr nömrəsi barədə bildiriş vərəsənin əlaqə nömrələrinə göndərilir. Yəni, vərəsə məlumatlandırılır ki, onun müraciətinin hansı tarixdə qeydə alınıb və onun növbəsi nisənci sıradadır.
Demək, bundan sonra daxil olmuş müraciətlər ümumiləşdirilir Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyi tərəfindən və onlar üzrə maliyyə vəsaitinin ödənilməsi üçün vəsaitin ayrılması məqsədi ilə Maliyyə Nazirliyinin müraciəti olunur. Vəsaitlər Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin xəzinə hesabına daxil olduqdan sonra nağdsız qayda vərəsələrin bank hesabına köçürülür. Aydındır, niyə məhz 97-ci ilin avqustun ikisinə dək olan hərbi qulluqçulara? Bildiyiniz kimi, 1997-ci ilin may ayında hərbi qulluqçuların dövlət şəxsi icbari sığortası haqqında qanun qəbul edilmişdir. Həmin qanun 97-ci ilin 25 iyun tarixində həmin qanun tətbiqi barədə Cənab Prezidentimizin fərmanı imzalanmışdır və həmin tarixdən etibarən artıq, yəni 1997-ci ilin avqustundan etibarən hərbi qulluqçular sığortalanır və həmin hərbi qulluqçuların həlak olması, onların hərbi qulluqda olduğu müddətdə əlil olmalarına görə artıq sığorta ödənişləri verilib. Yəni, bu fərmanla 97-ci ildən artıq geri qalan hərbi qulluqçuların vərəsələrinə, ailə üzvlərinə bir dəfəlik ödəmənin verilməsi nəzərdə tutulub. Aydındır, məbləğlə bağlı. Niyə 11 min manatdır məbləğ? Bu sığorta ödənişinin məbləği qeyd etdiyimiz qanunda müəyyən olunub. Həmin qanunun 4-cü maddəsində hərbi qulluqçunun 11 min manat məbləğində vəsait məbləğində sığortalandığı göstərilib. Eyni zamanda bu məbləqdən hərbi qulluqçunun ölümü, hərbi qulluqçunun əlilliyi, birinci qrup əlilliyinə görə həmin məbləqin 80%-ni verilməsi, ikinci qrup əlilliyinə görə 60%-ni verilməsi, üçüncü qrup əlilliyinə görə 40%-ni verilməsi, o cümlədən ağır və yüngül xəsarət almalarına görə müvafiq olaraq 25 və 5% məbləqində vəsaitin ödənilməsi qanunda nəzərdə tutulub. Yəni, bu həmin qanunla nizamlanır. Qanunla tənzimlənir. Şəhidin adı, soyadı, atasının adını daxil etdikdə sistemdə hansı məlumatlar əks olunur? Demək, şəhidin soyadını, adını və atasının adını daxil edərkən sistem üzərində bir neçə növ məlumat, yəni 4 növ məlumat aşkar oluna bilər. Birincisi, bu hərbi qulluqçunun vərəsəsinin bir dəfəlik ödəməni almağa hüququ vardır. İkinci, hərbi qulluqçunun vərəsəsinin müvafiq məhkəmə qərarına əsasən bir dəfəlik ödəməni alma hüququ vardır. Yəni, bu halda artıq bir dəfəlik ödənişin verilməsi Maliyyə Nazirliyi tərəfindən həyata keçilir. Yəni, burada istiqamət verilir ki, həmin vərəsələr tərəfindən Maliyyə Nazirliyi müraciət olunmalıdır. Üçüncü məlumat, artıq bu sığorta ödənişinin həyata keçirilməsi ilə bağlı olaraq vərəsələrinin bir dəfəlik ödəməni alma hüququnun olmaması barədə məlumatdır və dördüncü isə ümumiyyətlə hərbi qulluqçunun axtarılan şəxsin sistemdə olmaması barədə, yəni siyahədə olmaması barədə, aşkar olmaması barədə məlumatlar verilir. Aydın, bu həm də ödəmələri daha asan və operativ şəkildə həyata keçirməyə də xidmət edir. Bəli. Əslində, siz söhbətin əvvəlində ümumi ətraflı məlumat verdiniz, amma vərəsələrin özünə müraciət edənlər üçün bir neçə məqamlar var ki, biz onu suallarda nəzərə almışıq. Məsələn, hansı notariat kontoruna yaxınlaşmaq lazımdır? İlk öncə bu məsələlər mülkü məcəlli ilə nizamlanır, vərəsəlik hüququ bölməsi üzrə. Bunlar vərəsələr tərəfindən ilk öncə hərbi qulluqçunun sonuncu yaşayış yeri üzrə notariat orqanına, kontorlarına müraciət olunmalıdır. Sonuncu yaşayış yeri dedikdə əsasən hərbi qulluqçunun qeydiyyatda olduğu və hərbi xidmətə çağırıldığı şəhər və rayon nəzərdə tutulur. Bunlar məlum olmadıqda isə vərəsələr tərəfindən digər notariat kontorlarına müraciət etmək mümkündür. Yəni, alternativ variant kimi digər notariat kontorlarını nəzərdə tutulur. Bəli, notariat kontoruna müraciət etmək olar. Əgər müvafiq ərazi üzrə həmin notariat kontorunda əldə edə bilmirsə, digər notariat kontoruna yaxınlaşıb əldə edə bilir. Yəni, əgər məlum deyilsə və yaxud həmin notariat kontoruna müraciət etmək mümkün deyilsə, digər notariat kontorlarına müraciət edilə bilər. Aydındır. Bank hesabı ilə bağlı, buna dair arayış necə alınır? Demək ki, vərəsələr tərəfindən, əgər vərəsənin bank hesabı yoxdursa, onda vərəsələr tərəfindən istənilən banka müraciət etməklə həmin vərəsənin adına bank hesabı açılır və bank hesabına dair arayış alınır. Yəni, bu istənilən banka müraciət etməklə belə bir arayışı almaq mümkündür və həmin arayış notariat kontoruna təqdim olunmalıdır. Və qeyd etmək lazımdır ki, bu arayışlar bir dəfəlik ödəməni alacaq olan vərəsənin adına alınmalıdır. Yəni, çünki həmin bank hesabına artıq müvafiq maliyyə ödənişi həyata keçiriləcək.
Məsələn, notariuslar tərəfindən qeyd edilənlərdən əlavə sənədlər tələb olunurmu? Oluna bilərmi? Bəli, qeyd olunanlardan əlavə notarius tərəfindən sənədlər tələb oluna bilər. Bu, vərəsəlik hüququnun müəyyən edilməsi üçün mülki qanunvericiliyə uyğun olaraq, eləcə də notariat hərəkətlərinin aparılmasına dair təlimata uyğun olaraq tələb edilən sənədlərdir. Bunlara, misal olaraq, doğum haqqında şəhadətnamələri, nikah haqqında şəhadətnamələri, ölüm haqqında şəhadətnamələri və digərlərini göstərmək mümkündür. Aydındır. Maliyyə vəsaitinin ödənilməsi ilə bağlı müddət nə qədər nəzərdə tutulub? Maliyyə vəsaitinin ödənilməsindən bağlı qeyd etdiyimiz kimi artıq müraciətlərin daxil olma sayından asılıdır. Əgər müraciətlər, yəni nəzərdə tutulub ki, bu ayda bir və ya iki dəfə bu vəsaitlərin alınması üçün Maliyyə Nazirliyinə müraciət olunsun, amma müraciətlərin sayı daha çox olarsa, bu müddət daha da tezləşdirilə bilər. Yəni, bir ay ərzində bir neçə dəfə Maliyyə vəsaitinin ayrılması üçün Maliyyə Nazirliyinə sifariş oluna bilər. Təxmini proqnoz varmı ki, məsələn, nə qədər ərizə daxil olmasını gözləyirsiniz? Konkret bir proqnoz demək mümkün deyil, çünki ilk öncə bu vərəsələrin notariat kontorlarının müraciəti... Ola bilər vərəsələrdən kimsə xaricdə yaşayır, onun gəlməsi ölkəyə, yəni bu da saya... Vərəsələrinin xaricdə yaşamasına bağlı iki hal ola bilər. Əgər hərbi qulluqçunun vərəsələri daimi əsaslarla Azərbaycan Respublikasının hüdudlarında kənarda yaşayırlarsa, onların Azərbaycan Respublikasına gəlməyin ehtiyacı yoxdur. Bildiyiniz kimi, Xarici İşlər Nazirliyinin müvafiq qərarına əsasən, xaricdəki diplomatik nümayəndəliklərimiz və konsulluqlarımız notariat hərəkətlərini apara bilirlər. Əgər vərəsələr xarici daimi əsaslarla yaşayırlarsa, onlar həmin diplomatik nümayəndəlik və konsulluğa müraciət edib müvafiq vərəsəlik şəhadətnaməsi ala bilərlər və həmin vərəsəlik şəhadətnaməsi və digər sənədlər, şəxsinin qeyd etdiyimiz digər sənədləri artıq diplomatik nümayəndəliyimiz və konsulluğumuz tərəfindən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə göndəriləcəkdir. Bu barədə artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Xarici İşlər Nazirliyinə müvafiq məktub göndərilib və Xarici İşlər Nazirliyi tərəfindən Azərbaycan Respublikasının xaricdəki diplomatik nümayəndəlik və konsulluq müvafiq qayda təlimatlandırılıb. Əgər vərəsələrindən biri xaricdə yaşayırsa, həmin şəxslər tərəfindən etibarnamələr göndərilə bilər. Yəni, burada Azərbaycan Respublikasında olan digər vərəsə etibarnamə əsasında həmin vəsaitin alınması etibar edilə bilər. Yəni, bu yolla da bu məsələnin həll etmək mümkündür. Yəni, vərəsənin Azərbaycana gəlməsinə ehtiyac qalmır. Ehtiyacı qalmır. Aydındır. Maliyyə vəsaitinin ödənilməsi ilə bağlı, yəni gözləntilər necədir? Məsələn, nazirlik tərəfindən vərəsələrə olunacaq ödənişlər təxminən hansı müddətə həyata keçirilib, başa çatdırılacaq, yəni ödəmələr? Təxmini gözləntiniz varmı? Təxmini gözləntiniz? İşin operativliyini, ağırlığını, yəni proseslərin, belə deyək, müəyyən bir zaman kəsiyinə həyat etməsini nəzərə alaraq. Bəli, yəni bu məqsədlə, yəni bu şəhid hərbi qulluqçuların vərəsələrinə müvafiq vəsaitin verilməsi üçün hər il dövlət büdcəsində müvafiq vəsait nəzərdə tutulur. Bu ildə dövlət büdcəsində bu məqsədlə vəsait nəzərdə tutulur və bu proses, yəni nəzərdə tutulmuş hərbi qulluqçuların müəyyən edilmiş müddətlərdə müraciətlərindən asılıdır. Yəni bu ola bilər ki, gələn ilin ortalarına qədər çəkə bilər, gələn axırına qədər çəkə bilər. Yəni bu artıq müraciətlərdən və sənədlərin daxil olması müddətlərindən asılı sıxlığından asılıdır. Prosesə sabahdan etibarən artıq başlanılır. Bəli, sabahdan etibarən artıq hərbi qulluqçuların vərəsələrinin bir dəfəlik ödəmənə almağa hüququn olub-olmamadığını yoxlamağa imkan verən internet informasiya resursunun fəaliyyəti təmin ediləcək. Aydındır. Ödənişlərin hansısa ardıcıllıqla aparılması və yaxud müəyyən bir konkret formada olması ilə bağlı bir plan varmı? Bəli. Hazırlanmış olan qaydalarda bu proses konkret olaraq göstərilib. Vərəsələrin sənədləri onların müraciətlərinin ardıcıllığına uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Mərkəzi Elektron İnformasiya Sisteminə daxil olduğu ardıcıllığı uyğun olaraq onun tarixi göstərilir və onun növbəliyi müəyyən edilir və həmin növbəliyə uyğun olaraq da sifariş olunmuş vəsait vərəsələrə ödənilir. Yəni, bu növbəliyi nəzərdə tutulub. Aydındır. 97-ci ilin avqustun ikisinə dək olan, yəni şəhid olan hərbi qulluqçuların konkret sayı artıq bəllidirmi? Neçə, belə deyək, hərbi qulluqçunun həlak olmuş, hərbi qulluqçunun ailəsinə, vərəsəsinə bu ödənişlər olunacaq? Bununla bağlı konkret rəqəm varmı, sayı varmı?
Bəli, neçə nəfərə əhatə edəcək? Yəni, bəli, bu məlum təqdim olunmuş bu siyahlar hər üç qurumdan təqdim olunub. Yəni, Səfərbərlik və Hərbi Xidmətə Çağırış Dövlət Xidməti tərəfindən də digər aidəki güc strukturlarından əldə edilmiş məlumatlar ümumiləşdirilib və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim olunub və həmin siyahlar artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindədir. Bəli, yəni sizin təmsil etdiyiniz qurumda artıq o siyahlar mövcuddur. Rəqəm bəllidir mi, nə qədər? O rəqəmin açıqlanması bir qədər hərbi sir baxımında konfidensiallıq təşkil etdiyindən onun açıqlanması məqsədə uyğun deyil. Aydındır. Vərəsələr sənədlərinin qeydə alınması və ödənişin həyata keçirilməsi barədə, yəni hansı məlumatları hansı formada əldə edəcəklər? Müvafiq maliyyə vəsaiti vərəsənin bank hesabına köçürüldükdən sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Mərkəzi Elektron İnformasiya Sistemi vasitəsilə vərəsənin ərizəsində göstərdiyi əlaqə nömrələrindən birinə bu barədə bildiriş göndərilir ki, artıq müvafiq maliyyə vəsaiti onların bank hesabına köçürülmüşdür. Bu qaydada həmin şəxslər məlumatlandırılırlar. Aydındır, amma sizdə məni bir sual maraqlandırır ki, bu məsələ neçə ailəyə şamil ediləcək? Bu da konfidensial saxlanılır, yəni yoxsa bundan bağlı məlumat var. Yəni, həmin şəhidlərin ailələri var. Yəni, bu ümumilikdə neçə ailəni əhatə etmiş olacaq? Burada əsasən hərbi qulluqçuların sayı və onun vərəsələri müəyyən edilir. Burada bir vərəsə də ola bilər, bir şəhidin bir vərəsəsi ola bilər, bir şəhidin bir neçə vərəsəsi ola bilər. Həmin vərəsəliyin müəyyən edilməsi də mülkü qanunvericiliyə uyğun olaraq müəyyən edilir. Bildiyiniz kimi, mülkü məcəllədə vərəsəliyin 5 növü müəyyən edilmişdir. Birinci 5 növ bəlliyi müəyyən edilmişdir. Birinci növbədə şəhidin atası, anası, onun uşaqları və həyat yoldaşıdır. Əgər bu şəxslər sağdırsa, onda həmin şəxslər artıq birinci növbədən vərəsə hesab olunurlar və 11 min manat məbləğində vəsait onlar arasında bərabər paylarla bölünür. Əgər onlardan sağ olanı yoxdursa, artıq digər növbədən olan şəhidimizin qardaşı və bacıları, onların uşaqları, üçüncü növbədən olaraq şəhidimizin hər iki tərəfdən atası və anası, daha sonra xallar, bibilər, əmlər, dayılar və onların uşaqları artıq 5-ci növbə üzrə vərəsə hesab olunurlar. Yəni, bu şəxslər konkret olaraq vərəsə kimi göstərilir. Yəni, ailə kimi göstərilmir bunlar. Yəni, bunlar ola bilər ki, misal üçün, şəxsin hərbi qulluqçunun babası, nənəsi ayrı bir ailə üzvü olsun, şəhidin həyat yoldaşı və uşaqları ayrı bir ailə üzvü olsun. Ona görə onları müəyyən etmək çətindir. Yəni, doğmalardan mənəvi bağlılığı daha sıx olan qohumlar və nəzərdə tutulur burada. Yəni, burada ailə üzvləri, yəni qohum bağları nəzərdə tutulur. Təşəkkür edirik. Çox sağ olun vaxt ayırdığınız üçün. Xatırladırıq ki, qonağımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdürü Himalay Məmişov idi. İctimai televiziyanın efirində diqqət mərkəzindəydiniz. Salamat qalın.